Dərman vasitələrinin fərqli qiymətə satılması və qıtlığın yaradılması kimi halların aradan qaldırılması üçün monitorinqlər gücləndirilib. Bu məqsədlə İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətində idxalçı və satış həyata keçirən sahibkarlarla görüş olub. Görüş zamanı dərman təminatında mövcud problemlər müzakirə olundu. Dövlət qeydiyyatından keçən dərmanların təsdiq edilən qiymətlərdən fərqli qiymətə satışının, habelə artan tələbatdan sui-istifadə edərək dərmanların əsassız olaraq dövriyyədən çıxarılmasının qanun pozuntusu olduğu vurğulandı. Anti-insar və istehlak bazarına nəzarət dövlət xidmətinin aptek şəbəkələrində keçirdiyi monitorinqlər zamanı belə halların müəyyən olunacağı təqdirdə qanunvericilik çərçivəsində ən ciddi məsuliyyət tədbirlərinin görüləcəyi diqqətə çatdırıldı. Bundan əlavə bildirildi ki, bu faktların cinayət tərkibli olması aşkar edilərsə, toplanan materiallar aidiyyət üzrə hüquq mühafizə orqanlarına təqdim olunacaq. Eyni zamanda sahibkarlara tələbatın tam ödənilməsi üçün zəruri dərmanların idxalının artırılması da tövsiyə olundu. Görüşdə eyni zamanda dərman idxalçıları tərəfindən səslənən fikirlər dinlənildi. Ümumilikdə dərman bazarı sahəsində mövcud vəziyyət müzakirə olundu və onlara qanunvericiliyin tələbləri izah edildi.